məqam var. Yəni ki, bir, məsələn, artıq alimlərin rəyi var. Məsələn, ixtilaf burası da, 5 tane alimdir, biri belə, biri belə. Bir avamdır, onların rəyini götürür. Heç bir məsələn, mən hədisdən belə bilmələm, mən bu sulu belə qəbul edəm. Qardaş sual verdi ki, yəni sualı belə ixtisarlayayım, yəni alimlərə tabiçilik məsələsi. Yəni məsələn, bir qardaş deyir ki, hədis kitabında oxudum, məsələn, Səhih Buxarədə, Səhih Müslimdə, Sünən Əbu Davudda, hədisdə belə gəlir. Hədisdə belə gəlir və bu mənim kifayətdir, yəni alimə nə ehtiyac var? Təbii ki, bu fikir səhv fikirdir. Yəni, bu fikirdə yalnız cahil insan ola bilər. Bu fikirdə yalnız cahil insan ola bilər. O insan ki, yəni, İslam elmindən xəbəri yoxdur. Yəni, İslamdan anlayışı olmayan adam bu sözü deyə bilər. Və ya ola bilər ki, İslama təzə gəlib. Təzə gəlib, heç də anlayışı yoxdur İslamdan, o deyə bilər bunu. Yoxsa İslamda biraz anlayışı olan insan belə bir söz deyə bilməz. Səbəb ona görə sən alim deyilsən, sən istihad əhli deyilsən, sən istihad əhli deyilsən, sən heç bəlkə Quran-ı kərimi heç düzgün oxuya bilmirsən. Hələ mən demirəm ki, Quranın tərcüməsi, mən demirəm sənə təfsir elmi, usul-ü fiqh, qavaidul fiqhiyyə, ulumul hədis, rical elmi, mustalah elmi, ulumul Quran, usul-ü təfsir, cərh və ta'til, hə? Nəsq və mənsuq, mutlaq və müqayyəd, mücməl və müfassər. Dinləyir, bu dinlə danışır. Təbii belə deyəcəksən, çünki səndə ümumiyyətlə anlayış yoxdur. Sən baxırsan hədisə, deyirsən, həndə hədis aydındır, hədis oluqla alimlər niyə ixtilaflayıblər? Yox, təbii ki, məsələ belə deyil. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur, Qul, həl yəstəvilləzina yə'ləmuna vəlləzina la yə'ləmun? De ki, heç bilənlərlə, bilməyənlər eyni olarmı? Uca Allah buyurur, İnnəmə yaxşəllah min ibadihil üləmə. Allahdan yalnız alim olanlar qorxar. Deyir, Allah Azza və Cəllə alimləri necə vəsf edir və bilməyənləri bilənlərlə eyni səviyyə qoymur. Və alimlər barəsində deyəndə deyir ki, xaşyə. Xaşyə, yəni Allah qorxusu. Bir də var xov, o da Allah qorxusudur. Amma xaşyət alimləri xastır. Bilənlərə. Niyə? Hər ikisi də Allahdan qorxma deməkdir. Amma xaşiyyət elm üzərində qurulan qorxudur. Və xovdan fərqlidir. Və uca Allah buyurur ki, bilməyənlərə əmr edərək, Fəsəlu əhlə zikri in kuntum lə tə'ləmun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Allah subhanət Allah soruşmağa əmr eləyir. Ki, bilmədiyi biləndən soruşub öyrən. Və necə ki, Əli ibn Əbu Talib radiyallahu anhu bir gün məsciddə girəndə görür ki, ərəbdir və Quran da ərəbcədir. Allah Azza və Cəllə buyurur ki, İnnə ənzəlnəhu Qur'anən ərəbiyyə ləalləkum təqilun. Biz Qur'anı ərəbcə nazil etdik ki, siz onu anlayasınız. Ərəbdir, ərəbcə olan Qur'anı qoyub qabağına və insanlara Qur'anın ayələrini şərh edir, təfsir edir. Və Əli ibn Əbu Talib ona bir dənə sual verir. Baxma ki, ona 100 dənə sual verə bilərdi. Quran elmləri ilə əlaqəli, yəni təfsir elmi ilə əlaqəli. Ona bir dənə sual verir. Quranın nəsxini və mənsuxunu bilirsən, deyir, yox. Deyir, həlak oldum və başqalarını da həlakə sürüklədik. Bir dənə şey, nəsx və mənsuxu bilmir. Adi bir misal. Çox sadə misallar deyəcəm, yəni məsələni dərinləşdirmirəm. Əslində, məsələ çox dərindir. Hətta sizin təsəvvür edə bilməyəcəyiniz şəkildə dərindir. Bir misal deyim. Məsələn, ağac. İslam fikrini, hələ mən hədis elmindən, təfsir elmindən, heç nədən danışmıram, əqidə və s. yox. Yalnız İslam fikri, hüquq sistemi, yəni namaz, oruz, zəkat, həc, ibadət və müamələ. Ticarət, evli, cinayət, boşanma, vərəsəli və s. İbadət və müamələ. İslam fikri. Bunu bir ağaca bənzətsək, biz ağacın yalnız budaqlarını görürük və hazır olan meyvəsini yiyirik. Və İslam elmində də ona deyirlər, furu fikri,
fikrin furusu, yəni budaqları. Məsələn, bir budaq namaz, oruc, bir budaq zəkat, bir budaq təharət, qusul, təyəmmüm və s. Bir budaq vərəsəli, bir budaq evli məsələləri, cinayət məsələləri və s. Və biz hazır olan, o budaqlarda olan hazır meyvələri yiyirik. Necə hazır meyvələri? Məsələn, kitabı açırıq, namazın rükunları 12 dənə. 1, 2, 3, 4, 5, 12. Namazın vacibləri 8 dənə. 1, 2, 3, 6, 7, 8. Namazı pozan şeylər 7 dənə. Baxırsan ki, çox sadə. Elə də sadə deyil. Sən təsəvvürlə ki, alim Quran və sünnəni, yüz minlərlə hədisi, sələfdən gələn rəyləri və qövülləri necə əzbər bilir və şəri elmlərə necə vaqifdir ki, o, bütün Quran və sünnədən, şəriət elmlərindən, dəlillərin içərisindən toplayıb sənin üçün namazın 12 dənə rükununu çıxara bilir. Və rahat deyə bilib ki, 13 deyil, 12-dir. Biz artıq hazır meyvəni yiyirik. Belə deyək də, pərdə arxasını görmürük. Və bu ağacın budaqlarıdır. Buna fikrin furusu deyirlər. Bir də var ağacın nəyi? Gövdəsi. Ona elmdə deyirlər, qavaidul fiqhiyyə. Bu artıq sənlik deyil. Bir də var ağacın kökü. Ona deyirlər, usul-i fiqh. Usul-i fiqh, qavaidul fiqhiyyə və sonra gəlir, furu fiqh. Bu hazır meyvələr. Biz fəqət meyvələri yiyirik. Bizim ağacın kökü maraqlandırmır. Çünki ağacın kökünü kimə maraqlıdır? Bağbana, o ağacı əkənə. Bu maraqlıdır alimə. Cahil belə şey qanmaz. O başa düşməz belə şeyləri. Ona görə Allah Azəbə Kəllə buyurur ki, yüqtil hikmətə mən yeşə. Allah istədiyini hikmət verir. Hikmət, elm. Və Hasanul Basri radiyallahu anhu rahimahullah buyurur ki, hikmət, yəni nəsxi, mənsuxu, mutlaqı, müqayyədi, mücməli, müfəssəli insanın bilməsidir. Bu dediyim şeylərdə hamısını usul-i fiqh elmi öyrədir. Oca Allah buyurur ki, Allah istədiyini hikmət, elm bəxş edər. Və kimə hikmət bəxş etsə, deməli ona çoxlu xeyir əta etmiş olar. Sən bu xeyirlərdən deyilsən. Allah Azza və Kəllə bunu sənə verməyib. Və sən məhkumsan, məcbursan, kimdə bu xeyir, bu elm varsa onu üst tutasan. Allah Azza və Kəllə bunu əmr edir. Oca Allah Quran-ı Kərimdə, Əli İmran surəsində, Quran-ı Kərimin ayələrindən danışır. Buyurur ki, sənə nazillədiyimiz bu kitabın ayələrinin bir qismi muhkəmdir. Və hunnə ummul kitəb. Və bu ayələr kitabın anasıdır, əsasıdır. Və uxarı mütəşəbihət. Və başqa ayələr isə mütəşəbihdir. Və qəlbində əyirlik olanlar, fitnə axtarmaq istəyənlər, bu mütəşəbih ayələrə tabi olanlar, amma bil ki, bu mütəşabi ayələrin təvilini Allahdan başqa, başqa qirayətdə gəlir, ayənin davamında, Allahdan və rasixunə fil ilim, elmdə rasix, yəni elm əhli yox, və rasixunə fil ilim, yalnız elmdə dərin olanlardan başqası bilməz. Burada, yəni o ayənin təfsirində, ayənin iki cür təfsiri var, daha doğrusu iki cür qirayət forması var. Mən məhz bu qirayət formasını deyirəm. Bu qirayət formasına görə ayənin mənası belədir ki, deməli, bu mütəşabih ayələrin mənasını Allahdan və elmdə dərin olanlardan başqası bilməz. Hətta hər elm əhli də yox. Və rasxunə fil ilim. Allah subhanət hələ özü ilə yanaşı elm əhlini zikirləyir. Allah subhanət hələ Əli İmran surəsində buyurur ki, Allah şəhadət verir öz təkliyinə və bir də kim şəhadət verir? Onun mələkləri və bir də alimlər, elm əhli. Allah Azza və Cəllə özünün təkliyinə öz şəhadətini gətirir. Mələklərin şəhadətini gətirir, bir də elm əhlinin şəhadətini, alimlərin. Və bu din bu alimlərin üzərində qurulur. Allah Azza və Cəllə bu Qur'anı və bu sünnəni alimlərin vasitəsilə qoyulur. Və bu alimlər peyğəmbərlərin varisləridir.
Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, biz peyğəmbərlər miras buraxmarıq dinar və dirhəm olaraq. Bizim mirasımız elmdir və alimlər də bizim varislərimiz. Yenə də təkrarlayıram, təbii ki, bu sözü o insan deyər ki, o insan İslamda təzədir. Yəni, ən yaxşı zənnimiz budur. Ola bilər, insanın özündə problem var alimlərə qarşı, necə deyirlər, allergiyası var, biz onlardan danışmırıq. Ən yaxşı halda zənnimiz budur ki, bu insan İslamda təzədir. O insanın halı nəyə bənziyir? Misal deyir. Yəni, əgər bir insan deyirsə ki, Quran qabağımızda hədis kitablarda tərcümələr ha. O özü Buxarıdan istifadə eləməsi üçün, tutaq ki, Elxan qardaşın tərcüməsinə mühtazdır. Özü də elm əhlinə mühtazdır, xəbəri yoxdur. O Quran tərcüməsindən göyə fətva verir, ya Vasim Məmmədəliyevdir, ya Elxanın tərcüməsidir, ya Ziyyə, yenə də elm əhlinə mühtazdır, hələm xəbəri yoxdur. Hələ biz bunlardan danışmırıq. Qoyub qabağına deyir ki, lap tutaq ki, belə deyir, ərəb dilini bilir, ərəbdir, xalis. Ərəb dilinin qramatikasında əla bilir. Nəhvini, sarfını, bəlağat ilmini və s. Yaxşı. Hətta o, şəri elmlərdən bixəbərdirsə, heç nə. Abu Cəhil də ərəbdir, nə olsun? Bugün ərəblər, hansı ki, ərəb dilini bilənlər, qramatikasına can. Alimlərə möhtaz deyil. Alimlərə möhtazdır. Bu cür insandan halı nəyə bənziyir? Elə bil ki, sən əczacısan, aptekdə işləyirsən. Dörd tərəfi dərmanlarla doludur. Və sən deyirsən ki, maşallah, bütün dərmanlar göz qabağındadır. Nə ehtiyac var həkmə? Nə ehtiyac var o reseptdə? Niyə gedirsən həkmə? Aptekdə işləyirsən. Bütün dərmanlar da göz qabağında. Bu, ona bənziyir. Hətta lap ərəb dilində ələ bilirsən. Quran və sünnə göz qabağında. Sən ehtiyacın var alimlərə, onların fətvalarına, onların rəylərinə, onların istadına ki, onlar Quran və sünnədən hökm çıxarıblar. Necə ki, o aptekdə işləyən insan halı. O möhtacdır xəstəliyinin müalicəsində həkimlərə. Baxma ki, o dərmanların içindədir. Amma istifadə edə bilmir. Niyə? Çünki bu işin əhli deyil. Onda bu elm yoxdur. Ona görə bu işin əhli olana möhtazdır. Və başqa bir misal. Bizim üçün dünyəvi işlərimiz daha ehtiyata layiqdir, yoxsa dini, şəri işlərimiz. Təbii ki, şəri işlərimiz. Bizim dünyamız əldən çıxsa da axirətimizə zərər olmaz. Amma bizim dinimiz əlimizdən çıxsa, həm axirətdə məhv olarıq, həm də bu dünyada. Ona görə dini işlərimiz daha ehtiyata layiqdir. Yaxşı, necə olur həmin insan sabah saatı xərəb olanda, telefonu xərəb olanda özü düzəldir, yoxsa saatsaza gedir? Maşını xərəb olanda, əgər özü düzəldə bilmirsə, hara gedir? Ustanın yanına. Canı ağrıyır, özünü müalicə edir, gedir həkimə. Düzdür mü? Necə olur ki, sən dünyəvi işlərdə bu cür ehtiyatlısan? Necə olur ki, sən sadın xərəb olanda sağsasa gedirsən? Sən bilirsən ki, sən bu işin əhli deyilsən və möhtazsan bunun əhlinə. Dünyəvi məsələdə belə ciddisən. Hətta həkimə gedəndə hər deyilən yerə də gedmirsən. Sorub soruşdurursan, daha etibarlısına gedirsən ki, birdən canıma xələl gələr. Necə olur ki, dini və xələl gəlməsindən qorxmursan? Və necə olur ki, şəri məsələlərdə onun əhlinə müraciət eləmirsən? Ona görə kim Allah Azə və Kəllənin dinindən danışırsa, bir şey bilsin. O, Allah Azə və Kəllənin adından danışır. O, Allahın adından danışır. Əgər mən bir ayını oxuyuram, və öz rəyimlə təfsirləyirəmsə, bu o deməkdir ki, mən iddia edirəm öz nəfsimdən ki, Allah Azzə və Cəllə bu ayədə bunu qəsd edir. Ona görə haram, Allah və Rasulunun haram etdiyidir. Vacib də Allah və Rasulunun vacib etdiyi şey. O şəxs ki, elmsiz danışır, o həm bu dünyasını, həm də axirətini məhv edən şəxsdir.
o şəxsin təbii ki, İslam elmlərindən nəinki xəbəri, heç anlayışı yoxdur. Və salam. İxlasla.com saytı tərəfindən təqdim olundu.